Dostlar, hər birinizə salamlar. Artıq uzun müddətdir bir çoxlarının gözlədiyi məqam nəhayət ki gəlib çatır. İlk öncə onu bildirmək istəyirəm ki, artıq shorts videolarından gəlir əldə etmək mümkün olacaq. Bildiyiniz kimi YouTube, necə deyirlər, Instagramın Reels-inə və TikTok'un videolarına rəqib olaraq shortsu çıxarmışdı. Lakin bu dəfəsində də yenə də bazarı top nömrə 1 video content platforması olaraq əldə tutmaq üçün YouTube artıq shorts videolarına da reklam gəlirlərini tətbiq etməyə başladı. Buradan görə bilərik ki, biz əgər admin panelimizə YouTube studiyaya daxil olsaq, yuxarıda belə bir mesaj gəlir bizə. Shorts ads revenue sharing will begin early in February. To enable this and other updates, new YouTube partner program terms will be available to accept starting mid-January. Bu deməkdir ki, YouTube partner proqramının gəlirləri artıq shorts videolarına tətbiq olunacaq fevral ayından. Bunun üçün yeni partner proqramı qaydaları ilə razılaşmaq sizin admin panelə, yəni ki YouTube studiyaya yanvar ayının ortalarından gələcəkdir ki, həmin bu monetizasiya bölməsinə keçid alıb orada biz bununla razılaşacağıq. Bununla da bərabər artıq bir çox videoların edit bölməsində funksiya mövcuddur ki, siz həmin o videolardan shorts videolar create edərək paylaşa bilərsiniz və shorts videolarınızın aşağı hissəsində həmin o videonun tam versiyasına keçid olacaqdır ki, bu da sizin həmin o videonun daha çox baxış yığmağına, short video üzərindən tanınmağına və daha uzun versiyasını izlənməyinə, keçid əldə etməyinə səbəb yaradacaqdır. Məsələn, nə kimi bir əlavə shortslardan gəlir əldə edə bilərik? Belə bir ideya verim sizə. Fərz edək ki, kriptovaluta ilə əlaqəli bir kanal yaradırsınız və bu kanalda siz shorts videoları paylaşırsınız. Filan ildə kriptovaluta, məsələn Shiba Coin filan qiymətə idi. 100 dollar qalsaydınız, 2 ildən sonra bu artıq 90 bin dollar idi. Və həmin o shorts videosunun sonunda bu videonun əlavə məlumatlar bölməsindən legit, legal kripto birjalarda qeydiyyat keçin linki qoya bilərsiniz. Və bu linklərdə öz referral linklərinizi qeyd edirsiniz. Bunu belə düşünün. Bir neçə 100 min baxış əldə edən shorts videosundan reklam gəlirini qoyaq bir tərəfə, siz kifayət qədər böyük gəlirlər referral linkinizdən əldə edə bilərsiniz. Məsələn, Coinbase hər qeydiyyatdan keçən və pul yükləyən istifadəçiyə görə sizə 15 dollar verir. Binance dünyanın bir nömrəli birjası ömürlük sizə komissiya haqqının 20% qədər ödənişi söz verir. Gate.io, Huobi.com və KuCoin kimi birjaların, necə deyərlər, öz referral linklərinizi istifadə edə bilərsiniz. Və bundan da əlavə belə bir şey göstərəm ki, YouTube-da artıq dizayn dəyişdi. Məsələn, kanalımıza keçid aldıqda, videos bölməsinə artıq kliklədikdə biz burada shorts videoların digər uzun metrajlı videolarımızda qarışdığını görmürük. Əlavə shorts bölməsi əmələ gəldi. Əlavə shorts bölməsinə klik etdikdə və burada görürsünüz biraz belə müəyyən dərəcədə simam gözə çarpanç vəziyyətdə düşübdü. Və bu stildə artıq shorts videolarınızı səliqəli paylaşıldığını görəcəksiniz. Artıq bizim uzun metrajlı videolarımızla birgə listə tutulmur. Ayrıca bir bölməyə onun üçün yaradılmış vəziyyətdədir. Və bir daha qeyd etmək istəyirəm ki, YouTube kursumuz online formatda keçirilir. YouTube kursunda iştirak etmək üçün bu videonun aşağı hissəsindəki linkə klik edirik. Açılacaq bu pəncərə sizdə. Həmin bu pəncərədə biz adımızı qeyd edirik. Burada e-mailimizi qeyd edirik. Burada kurs yazırıq. Və burada öz telefon nömrəmizi qeyd edirik. Sizinlə yaxın gələcəkdə əlaqə saxlayıcı kurslarımız Zoom vasitəsilə keçirilir və keçirilən hər bir dərsin video formatı ekran qeydi zapisi sizə göndərilərək həmişəlik sizdə qalır. Odur ki, tələsin, yerlərimiz məhduddur.